Bəzən elə adamlar olur ki, onların yaşayış tarixini yazmaq üçün bütün bir xalqın, ölkənin tarixini yazmaq lazım gəlir. Heydər Əliyev məhz belə xoşbəxt adamlardan idi. Heydər Əliyev uzaq görən, qətiyyətli siyasətçi olduğunu, hələ ölkəyə ilk dəfə rəhbərlik etdiyi 1969-1982-ci illərdə sübut etmişdir. Ulu öndər Heydər Əliyev böyük bir yolun başlanğıcını qoyub. Bu yol güclü, qüdrətli, zəngin lider yolu deməkdir. 1969-cu ilin iyulun 14-də Ulu öndər Heydər Əliyev Azərbaycan SSR-sinə rəhbər seçildi. Hər bir azərbaycanlı bunu çox yüksək qiymətləndirir. Ulu öndər Heydər Əliyev Azərbaycan müstəqilliyinə inanırdı. Biz Heydər Əliyevin siyasətindən danışanda müstəqil Azərbaycan quruculuğunu aydın şəkildə görürük. Ümumilli lider Heydər Əliyevin gələcək müstəqil dövlətin köklü əsaslarını hakimiyyətinin ilk dövründə yarada bilmişdir. Azərbaycan dövlətçiliyinin söykəndiyi təməl prinsipi Ulu öndər Heydər Əliyev tərəfindən yaradılıbdır. Ulu öndərimiz Heydər Əliyevin Azərbaycana rəhbər seçilməsi, Azərbaycanın idarə etməsi Sovet Azərbaycan tarixində yeni bir mərhələnin başlanğıcını qoydu. O vaxt Azərbaycan Sovet müttəfiq respublikaları içərisində geridə qalmış respublikalardan biri idi. Sovet Azərbaycanda Ulu öndərin fəaliyyəti Azərbaycan dövlət müstəqilliyini hesablanmışdır. Ulu öndərin hakimiyyətə gəlişindən sonra Azərbaycanda xalq təsərrüfatının bütün sahələrində inkişaf başlandı. Sənayedə, kənd təsərrüfatında, mədəniyyət sahəsində, incəsənət, kino, teatr, rəssamlıq və digər sahələrdə də intifah dövrü başlandı. Bu, əlbəttə Ulu öndər Heydər Əliyevin şəxsiyyəti, titanik fəaliyyəti, işgüzarlığı, dərin məntiqi, yüksək qabiliyyəti, intellektual səviyyəsi ilə bağlı idi. Azərbaycan Ulu öndərin rəhbərliyi etdiyi 1969-1982-ci illərdə Sovet Respublikaları içərisində birinci yeri keçdi. Bu isə Sovet dövrü üçün çox böyük bir hadisə idi. Ulu öndər Heydər Əliyevin hakimiyyətə gəlməsi ilə rüşvətxorluğa, korrupsiyaya qarşı mübarizə gücləndirildi. Azərbaycanda insanların dövlətçilik şüurunun möhkəmləndirilməsi istiqamətində Ulu öndərin xidmətləri əvəzsizdir. Ulu öndər Heydər Əliyevin hakimiyyətə gəlişi ilə Azərbaycan qısa zaman kəsiyində ittifaq miqyasında iqtisadi sosial baxımdan özünü təmin etməyə qadir olan respublikalar sırasına daxil oldu. Ulu öndər Heydər Əliyevin yaratdığı müstəqil Azərbaycan dövləti 1969-cu ildə başladığı siyasəti məntiqi davamıdır. Ulu öndər ümumili lider Heydər Əliyev hakimiyyətə gələndən sonra separatçı qüvvələri yerbəyer yerlədi. İnsanlarda cəmiyyətə, dövlətə, məmləkətə inam yaratdı. İnsanlar küçədə azad sürətdə çıxmağa başladılar. Azərbaycana uğur gətirən müxtəlif layihələrə imza atıldı. Azərbaycanda bugünkü inkişafın təməlini qoyan Ulu öndər Heydər Əliyev yolu var və təbii ki, Ulu öndərin qoyduğu yol hər bir azərbaycanlı üçün müqəddəs yoldur.